Durup bakın ben. Buradan suallar gelmeye başlayacağız artık. Biraz canlı yani bak devam edeyim. Hemen başladı. Ben hastalıklardan zaten başladım danışıyorum inşallah. Selam aleyküm aziz dostlar. Demek uzun müddətdir biz canlı yayınlarımızı saxlamışdıq. Ama çox suallar var. Televizya birleşimiz hələ ki bərpa olmuyor. Ona göre de inşallah ki bu biz yaxına çəkmək olar. İnşallah ki, hə, yaxşıdır, yaxşıdır. Elə buradan bir sıra sosial şəbəkələrdən biz yayınlarımıza başlayırıq. Aleyküm salam. İndi mən hal-hazırda Jessamin Fitoklubdayam. Fitoklub 7-ci mikroyonda yerləşir. Deməli, 055-410-26-53 nömrəsidir. Niyə buradan canlı yayın edirəm? Sizin verdiyiniz suallara görə mən hansı dərman vasitəsini, bitki vasitələrini deyəcəyimsə əgər çalışacağam ki, inşallah mən onların şəkillərini də sizə göstərim. Bu biraz belə deyək ki, praktik cəhətdən daha da rahat olsun inşallah. Suallarımız gəlməyə başladı. Salam həkim. Mən bu sualları necə saxlaya bilərəm? Tutalım məsələn babamın aha, bunu beləsə əlimi basanda saxlayıram. Hə, yaxşı. Yanınıza gəlmək istəyirik. Mühüm Əbiyev. 055-304-2679. Mənim telefon qəbul nömrəmdir. Ora zəng edib gələ bilərsiniz. Həkim, salam, zəhmət olmasa deyərdiniz, bağırsaqda koliti tam müalicə edirsinizmi? Bitki dərmanlarına istifadə olunur, yoxsa təbii vasitələrdən bunun üçün sizə necə yaxınlaşmaq olar ətraf? Deməli, kolitin bütün formalarını inşallah ki müalicə edirik. Qeyri-spesifik xoralı kolit var və spesifik kolit var. Əgər sizdə kolit ishalla müşahidə olunursa, yəni ishal prosesi ilə gedirsə, bu zaman deməli 600 qram dazot alırsınız, 600 qram boyma dərən alırsınız, 3 stəkan suya gündə 3 dəfə yeməkdən 1 saat qabaq, 1 stəkan suya 1 orta xörək qaşığı dazotu qarışdırıb 5 dəqiqə qaynadıb süzüb içirsiniz gündə 3 dəfə və bundan 10-15 dəqiqə sonra o formada boyma dərən içirsiniz. O hər əsindən 600 qram bitki qutarana qədər bunları eləyirsiniz. Deyərdim ki, tam olaraq müalicəvizi alasınız inşallah. Fizoli doktor, bir dəqiqə vaxtınızı alın. Bizim doktor kanalında Fizoli doktor Hüseynov suallarınızı cavab edir, dəyərli izləyicilər. Hal-hazırda canımızda 102 nəfər var. Yayımı paylaşırıq, artırırıq və ekran tıklamasını eləyirik və suallarınızı da göndəririk. Doktor, birinci sual belədir ki, böyrəklərimin üstündə kistalar var. Nə etmək olar və bunun müalicəsi var mı? Ümumiyyətlə, böyrək kistaları əgər 5 santıma qədərdirsə, o qədər qorxusu yoxdur. 5 santımı keçəndən sonra artıq problem eləyə bilir. Bu böyrəyə sıxa bilir. Ona görə də onlara müalicə lazımdır. Əgər 5 santimdən azdırsa, müalicə lazım deyil. Çoxdursa, ən gözəl vasitələrdən biri udhindidir. Udinon adında bizim kapsulumuz var. Udhindinin ekstraktından ibarət kapsul deməli, hazırlamışıq. Burada udinonu gətirir bir dənə görsədək də udinon. Deməli, udhindinin ekstraktıdır. Bax, ondan 4 qutu alır, gündə 3 dəfə, yeməkdən yarım saat sonra ondan 2 kapsul içir. İndi mən udinonu şəkilində sizə göstərəcəm inşallah. Sonra, limfa vəzisini kiçiltmək üçün nə etmək olar? Limfa vəzisinin böyüməsinin səbəbini bilmək lazımdır, mütləq. Niyə böyüyüb? Əgər, tutalım, dişdə xaraplıq varsa, dişdə bir çürümə, kariyes varsa, bu çən altında, qulaq dibindəki şişlər ola bilər təbii halda şişməsi. Bax, bu udinon budur, udinon. Udinon preparatı budur. Bu udhindinin ekstraktıdır. Bundan gündə 3 dəfə yeməkdən yarım saat sonra 2 kapsul içə bilər. Bax, bu qutudan 4 qutu alıb içə bilər. Doktor, zobla bağlı soruşurlar. Bir dəqiqə, mən bu sualımı bitirim. Deməli, limfa vəzisi üçün, deməli, əgər patoloji limfa vəziləri yoxdursa, bu uzidə bilinir. Patoloji var, ümumiyyətlə, limfa vəziləri patoloji olur və bu limfa vəzilərinin xarakterik xüsusiyyətləri var. Xoş xəstəli xəstəliklər zamanı əmələ gəlmiş limfa vəziləri, bəd xəstəli xəstəliklər zamanı əmələ gəlmiş. Bəd xəstəlilər üçün müalicə çox çətin prosesdir. Xoş xəstəlilər üçün isə
həmin yerdə olaraq nəyə görə mişibsə, o tədbirlər görülmə, məsələn, diş kariyesi varsa, ağızda yaralar varsa və s. onlar müalicə olunmalıdır və bundan sonra keçməsə, əgər gündə 3 dəfə yeməkdən yarım saat qabaq həbəş qarazına yağını içmək məsləhətdir. Və bir də həmin yağı yüngülvari barmağa batırıb sığalı çəkmək vəzi üzərindən. Yüngülvari ha, dərindən yox, çox gözəl effekt verir. Buyurun. Zobla bağlı sual verirlər, müalicəsi var mı? Deməli, zob xəstəliyini birinci növbədə bilmək lazımdır. Hipotiroidozdur, yoxsa hipertiroidozdur. Hipotiroid zob olanda, deməli, bu qalxanvari bəzinin zəif çalışmasıdır. Bu zaman udhindidir, sonra qarazirədir, sonra qalxanvari bəzinin üstlərindən zəli qoymaq, boyunda, boyun fəqərələrinin üzərindən zəli qoymaq çox effektiv təsir edir. Niyə? Boyun fəqərələrinin üstlərinə zəli qoyanda qalxanvari vəzin innervasiyası yaxşılaşır və bu da zob xəstəliyinin ağırlaşmasının qarşısını alır. Bir hər təxminən 3-4 ay müddətində yenə də udinon preparatından dəqarazirə yağında içmək lazımdır və bunları içə-içə mütəmadi olaraq TSH yoxlanılmalıdır və TSH əgər aşağı düşdüksə, dərman dozası yavaş azaldılıb sıradan çıxarıla bilər. Hipertiroidozlarda isə qatıq otu deyilən bir ot var, qatıq otu. Bu otun dəmləməsindən istifadə olunur. Sonra şəki mətbəxim. Saç tökülməsinə necə dayandırmaq olar? Saç tökülməsi əgər varsa, birinci növbədə D vitamini yoxlanmalıdır. Əgər D vitamini azdırsa, mütləq qəbul olunmalıdır. D vitamini, burad zəhmət olmasa bir dənə D vitamini. Dostlar, yayımı paylaşaq. Deməli, D vitamini qəbul olunmalıdır, bu birinci məsələ. İkincisi, günümüzdə saç tökülməsinin ən çox rast gəldiyimiz üsullarından biri də saçları tez-tez yumaqdır. Hər gün sabun, şampun istifadə edən insanın saç dibindəki mikroflora pozulur. Ona görə də saçlar tökülməyə başlayır. Çünki saç çox yağlanır. Neyin eləmək lazımdır? Rəngsiz xanadan istifadə eləmək lazımdır. Rəngsiz xananı hər saçları yumazdan qabaq boyanda pi vəzlərindən ağzını büzüşdürür və yağlanmanı azaldır. Bax, bayaq dediyim sizə D vitamini. Laboil D3. Bu bizim öz istehsalımızdır. Yeni istehsalımızdır. 99.9% tərkibi D vitaminidir. Bundan D vitaminin defisitliyi zamanı gündə 3 dəfə, yemək zamanı 1 çay qaşığı yediyimiz yeməyə qarışdırıb içə bilərsiniz. Müalicə müddətində 5-8 ədəd D vitaminindən istifadə edə bilərsiniz. Üstündəki instruksiyada az doza yazılıb, ona diqqət eləməyin. Mən dediyim formada qəbul edə bilərsiniz inşallah. Doktor olar bizdən də bir sualımız çoxdur. Mədəaltı vəzin müalicəsi üçün nə etmək olar? Yəni təbii müalicəsi üçün. Mədəaltı vəzinin deməli pankreatit iki forması var. Xroniki forması, kəskin forması. Xroniki formasında lazımdır ki, məsələn, oruç tutmaq çox gözəl fayda verir. Niyə? Oruç tutan zaman öd istehsalı olmur. Öd istehsalı olmayanda mədəaltı vəz şirəsinin də istehsalı olmur və mədəaltı vəz istirahat edir. Qarşıdan oruç gəlir, həmin xəstələr, xroniki pankreas vəzisinin xəstəliyindən əziyyət çəkən insanlar isə qapını örtür. Mütləq oruç tutmalıdırlar. Əgər kəskin qastrit əlamətləri varsa, onda qanda amilazanın miqdarı yoxlanılır, uzu olunur və bundan sonra tərkibində inulin olan dərman bitkilərindən qəbul olunur. Məsələn, zəncirotunun kökü, udhindini, zəncirotunun kökü və at pıtrağının kökləri. Məsələn, 3 stəkan su götürülür, hərəsindən bir dolu xörək qaşığı həmin kökələrdən əlavə olunur, at pıtrağı kökü və zəncirotu kökü qaynadılır və bu dəmləmə gün ərzində 3 dəfə yeməkdən yarım saat əvvəl 1 stəkan içilir. Müalicə ən azı 1 ay aparılmalıdır. Doktor, oğlumun 7 yaşı var, enurez var, nə məsləhət görürsünüz? Hicran Qasım. Deməli, enurez ümumiyyətlə xəstəlik deyil. Əgər siz enurezi yoxlatdırırsınızsa, heç bir nəticə görməyəsiniz. Yəni, belə deyək ki, heç bir bədəndə, heç bir patoloji proses getmir. Ona görə də nə eləmək lazımdır? Beldən 5 ədəd, boyun kökündən 1 ədəd və sidik kisəsinin üstündən 1 ədəd hicam elətdirirsiniz. Bu bir. İkincisi, udinon içməlidir. 7 yaşında gündə 3 dəfə yeməkdən yarım saat sonra 1 kapsul, günə 3 kapsul. Bunu ən azı 2 ay eləməlidir.
2 dənə müalicəni edirsiniz. Uşağı əsəbləşdirmək olmaz. Axşam saat 7-dən sonra çalışın, uşaq çox su içməsin və bir də gecələr mütləq kiçik bayra durğuzmaq lazımdır hələlik. Deməli, burada bir dənə Anna xanım yazıb ki, bu leçit krapivnusu. Bəli, krapivnusu müalicə edirik. Allergiyaya görə müalicəli tədbirləri görürük və effektimiz də çox yaxşı olur inşallah. İnzəm əllim, bizim suallarımız bu tərəfdən çoxdur. Hə, mən də inanırım ki, 20 sualdan birini verirəm. Bizim burada bir doktoraz var, oradan da suallar gəlir. Hə, bir dənə mən verim, sonra gözləyərəm. Salam həkim, anamın təzyiqi düşür gündə bir neçə dəfə qalxır, dərman da artıq xeyri yoxdur, həm də şəkər xəstəsidir. Şəkər xəstələri ümumiyyətlə təzyiqi necə normalda saxlasınlar? Şəkər xəstələri birinci növbədə hər gün 1 saat yarıb gəzməlidir. Bunu mütləq eləmək lazımdır. Çörək və şirniyyat tamamilə menüdən çıxmalıdır. Əgər bunları etmirsə xəstə effekt görməyəcək. Bu birinci məsələ. İkincisi, şəkər xəstələrinin təzyiqin qalxıb düşməsi bu normal haldır. Yəni çox xəstələrdə bu baş verir və mütəmadi olaraq zəli və hicama müalicələrindən effektiv istifadə eləsinlər. Çünki şəkər xəstələrinin ən böyük problemi qan dövranının pozğunluğudur. Niyə? Çünki kapilyar qan dövranı zəifliyir şəkər xəstələrində. Bu halların qarşısını alsa gər, təzyiq stabilləşəcək, inşallah. Burada ki, bizim TikTok-dur. TikTok-a baxaq, inşallah. Burada bunun fonunu biraz qara eləsəydim, daha yaxşı olardı. Salam həkim. Bir dəqiqə sualların birini oxuyaq, sizə sonra şey gəlir. Salam həkim, öskürürəm, ancaq nə edim? Deməli, düzəldə bilərsiniz. Öskürək üçün ən yaxşı üsullardan birini sizə deyim. Bizim Teabrox çayımız var. Murad, zəhmət olmasa bir dənə Teabrox çayı. Çox gözəl çaydır. Çox gözəl. Bax, indiki son dövrlər xəstəliklər çoxalıb, öskürəklə bağlı xəstəlik çoxalıb və mənə də həddindən artıq çox zənglər gəlir, çox xəstələrimiz var. Mən deyərdim ki, çox gözəl təsir edir. Teabrox çayı. Əla. Gündə 3 dəfə yeməkdən yarım saat qabaq. İndi mən sizə Teabrox çayını gətirib göstərəcəm. Yeməkdən yarım saat qabaq, 2 filtr paket, 1 stəkan suda dəmlənilir və içilir. Ən azı bir ay içir. Çox gözəl çaydır. Həm immun sistemə təsir edir, həm bronxları yumuşaldır. Bax, bu Teabrox çayı bax budur. Teabrox çayı. Bu, burada tərsinə görsənə deyəsən, amma ki, ümumi əlamətlərini görür. Bundan 10 ədəd alırsınız. Tam olaraq öskürəyə kəsir, inşallah görəsiniz. Deməli, YouTube-dan baxaq. 7 yaş var, Elmiroz bunu cavab verdi. Əssalamu aleykum, həkim. Bilmək olar kişilərdə FSH yüksəlməsində nə etməli? Həm, FSH, yəni follikul stimullaşdırıcı hormondur. Bu, əsasən qadın hormondur və bu, bəzi hallarda kişilərdə də yüksəlir, təəssüf ki. Və bu zaman nə baş verir? Bu zaman, qapını örtəli zəhmət olmasa, bu zaman deməli baş verir, çox vaxtda xayalar, üzr istəyirəm, içəriyə doğru keçir və çöldə qalmır. Çox vaxt keçir. Bu daha çox yeniyetmələrdə və uşaqlarda baş verəndə, hətta həmin uşağı yersiz yer əməliyyat edib xayaları aşağı yendirirlər. Amma bu zaman burada FSH hormonu normallaşdıranda hər şey qaydasına gəlib düşür. Ən gözəl üsullardan biri dəmir tikanı dəmləməsidir. Dəmir tikanı. Deməli, gündə 3 dəfə yeməkdən yarım saat qabaq 1 çay qaşığı 1 stəkan suda 5 dəqiqə qaynadılır, süzülür və içilir. Bu müalicəni ən aşağısı 20 gün eləməlisiniz. Buyurun. Doktor, soruşurlar ki, qrip olan kimi son dönəmlərdə həm sistem vurdurur. Ümumiyyətlə, son dönəmdə yayılan bu virusa qarşı sistem vurdurmaq nə dərəcədə doğrudur? Sistem bilirsin necədir? Sistem xəstənin anki vəziyyətini yaxşılaşdırmaq üçün. Sistem müalicəvi bir şey deyil. Sadəcə olaraq qrip tutur xəstə, panika düşür, qorxuya düşür, ölüm qorxusundan qorxur, bədəni ağrıyır, canı ağrıyır, oynaqları ağrıyır və bu zaman gedir 2 dənə, 3 dənə sistem qoşdur. Heç bir problem yoxdur yəni. Olsun, qoşdura bilər. Nə o müəyyən vitaminlər və C vitamini və yaxud da B qrup vitaminlərindən kakar baxsızı qarışdırıb bunu vurur. Yəni o xəstəni o anındakı psixoloji durumdan qutarır. Mən də xəstələndim. Məsələn, tutalım ki, mən xəstələndim və Mən ümumiyyətlə dərman qəbul eləmirəm. Yəni, təbii vasitələrim var, gözəl, bitkilərimiz var, gözəl. Mən onlardan istifadə edirəm. Mən, məsələn, bir həftə bundan qabaq səfərdən gəldim. Elhamdülillah, xəstələnmişdim, yəni qrip olmuşdum. Və öz bitkilərimlə, elə Teabrox çayı, zəncəfil,
Malina mürəbbəsi, sonra zoğal mürəbbəsi və bunlardan 2-3 gün içdim, elhamdülillah, tam da keçdi. Salam aleykum doktor, bronxit üçün nə etmək olar? Bronxit üçün bizim fitoklublarda çox gözəl bir məzunumuz var. Elə adı da bronxit əleyhinə məzundur. Tərkibini də özüm vermişəm, hazırlamışıq, qoymuşuq ora. Bundan bir kilo alırsanız, gündə 3 dəfə yeməkdən yarım saat qabaq bundan bir çay qaşığı yeyirsiniz. Çox gözəl təsirli görəsiniz inşallah. Deməli Zəhra Sultanova. Salam, hepatit B üçün hansı bitkilər içmək məsləhətdir? Ümumiyyətlə, hepatit B varsa PCR analizi mütləq eləməlisiniz. PCR analizində virusların genotipinə və sayına mütləq baxılmalıdır. Bundan sonra müalicəyə başlayırsınız. Çox uzun müddət çəkən bir müalicəsi var və bizim burada hepatitlər üçün də məzunlarımız var fitoklublarda. Ondan da alıb istifadə edə bilərsiniz və əlavə olaraq sizə bir qarşım deyim. Deməli, şahtərə bitkisi götürürsünüz 300 qram. Bir də dəmir hindi deyilən bir bitki var. Onun meyvələrindən götürürsünüz 1 kilogram. 3 stəkan suya 1 xörək qaşığı şahtərə və 3 xörək qaşığı dəmir hindinin meyvələri. Bu turşməzə bir dadı var bunun. Amma çox gözəl faydalı bir şeydir. Hepatitlər üçün də əla təsiri var. Deməli, bunu bir 10 dəqiqə zəif odda qaynadırsınız, süzürsünüz. Sonra ilik olana qədər gözləyirsiniz. İlik olandan sonra bir 2-3 xörək qaşığı bal qarışdırırsınız və bunu gün ərzində içirsiniz. Çox gözəl bir təsiri var. Buyurun. Salam doktor. Böyrəklərimdə daş qum yığılır. Nə məsləhət görərdiniz təbii müalicə üçün bu ilə bağlı? Deməli, böyrəklərdə daş qum yığılırsa əgər, deməli, o böyrəkdə metabolizma pozunluğu artıq baş verir. Yəni artıq böyrəklər daş istehsal edən bir orqana çevrilir. Nə etmək lazım? Həyat tərzini mütləq dəyişməlisiniz. Şirniyyat, ağ çörək, bunlar menyudan tamamilə çıxırmalıdır. Bir-bir. Mütləqdir, hər gün bir saat, saat yarım yeyin-yeyin gəzsin. Həftədə iki dəfə qaçmaq da mütləq şərtdir. Niyə? İnsan qaçanda, insan bədəndə yığılmış o kiçik kristallar var. Onlar bir-birindən birləşmir, tökülür. Həmin anda tökülür. Yəni, mütəmadi olaraq həftədə iki dəfə futbol oynamaq. Məsələn, cavan adamsa, qoy futbol oynasın. İki dəfə futbol oynamaq çox gözəl buna təsir edir. Və bir də daş qovucu dərman bitkilərindən heç olmasa birindən mütəmadi istifadə eləməlidir. Məsələn, qarğıdalı saçağı tutalım bir ay istifadə eləyə bilir. Bir aydan sonra qatır quyruğu istifadə eləsin. Onu saxlasın, sonra bir aydan sonra 40 buğum istifadə eləsin. Bunların hamısının dəmlənmə qaydaları eynidir. 2 xörək qaşığı 3 stəkan suda dəmləyir və gün ərzində içir. Sonra arada bir ay limon şirəsi bal qarışımı istifadə eləsin. Bu hətta öd daşlarının da faydalıdır. Məsəl üçün, səhər-səhər durur, yarım limonu sıxır bir stəkan suya. Üzərinə bir orta xörək qaşığı bal qarışdırır və onu su ilə doldurur. Tam qarışdırandan sonra hamısını içir. Gündə bunu 2 dəfə eləsin. Həm böyrək daşlarını, həm öd daşları üçün mükəmməl bir vasitədir, bədənində qələbləşdirir. Gəldik TikTokumuza. Məndə böyrəyimdə daş var. Ah, böyrək daşı üçün sizə məsləhətlər verdim. Zəli və hicama üçün hara müraciət etmək lazımdır? Zəhmət olmasa cavab verərdiniz. Deməli, 055 304 26 79 bizim klinikan nömrəsidir. 055 410 26 53 mən indi hal-hazırda oturduğum fitoklubun nömrəsidir və burada da hicama zəli var və bu yerləşir Heydər Məscidinin yanında. Sonra salam həkim, mənim oğlumun 13 yaşı var. Asqarit liambulə qurdu var. Hə, asqarit var. Və bir də liambulə qurdu var. Deməli, asqarit üçün sizə bir dənə qarışım deyim inşallah. Səhər tezdən durursunuz, uşağı durquzursunuz. Uşağın isə şübhədə 13 yaşı var. Hə. Siz alırsanız deməli bir 100 qram balqabağın tumunu, 120 qram balqabağ tumunu. Uşağı səhər tezdən durquzursunuz. Bu 120 qram tumun 40 qramını götürürsünüz. 40 qram səhər saat 6-da və yaxud da 7-də yeyir. Üstündən 2 paket səna çayını 1 stəkan suda dəmləyirsiniz. Bunun üstündən içir. Və uşaq 2-3 saat ərzində heç nə yemir. Uşaqda yüngül qarın işləməsi gedəcək. Ürək bulanmaları olacaq. Qorxmayın bundan. Və bunları eləyəndən 2 saat sonra 2 diş sarımsağı 1 stəkan suda qarışdırırsınız. Balaca-balaca doğru 1 stəkan suda qarışdırandan sonra bunu blenderdən fırladırsınız, tam olaraq məhlul kimi həll olur və bundan 2 saatdən sonra, onu yiyəndən 2 saat, 3 saat sonra
həmin bu məhlumla da uşağı qlizm edirsiniz. Bunu 3-5 dəfə eləyəndə tamamilə bədəndəki askaritlər və lyambulalar hamısı tökülür inşallah. Doktor, soruşurlar ki, uşaqlarda boy artımı üçün nə məsləhət görərdiniz? Deməli, uşaqlarda boy artımı üçün somatotrop hormon deyilən bizim boyumuza belə deyək ki, kəfil olan bir hormon var və biz hormonun miqdarını artırmalıyıq. Yaxşı olar ki, analizi versin, somatotrop hormona baxsın. Əgər o analiz normaldırsa, ona neyin nəsək de onu boy artmasın. Çünki bu insanın fitriyyəti budur. Atası, anası yəqin balacadır ki, bu da balacadır. Yox, əgər o hormonda balacalaşma varsa, ya hormonun miqdarı azdırsa, onda dediyim müalicəni edə bilər. Ümumiyyətlə deyim ki, ki somatotrop hormonunun miqdarını balqabaq qidaları artırır. Balqabaq pişirib yiyə bilərsiniz, balqabağın şirəsindən istifadə edə bilərsiniz. Arı məhsulları çox artırır. Bax, məsələn, güləm götürürsünüz 50 qram, çiçək tozu götürürsünüz 50 qram, jenşen və yaxud da radiola götürürsünüz 50 qram, xurma tozu götürürsünüz 50 qram, gül dəfinə götürürsünüz 100 qram. Bunların hamısını üyüdürsünüz, toz formasına salırsınız, 1 kilo tünd rəhli balla qarışdırırsınız, gündə 3 dəfə yeməkdən yarım saat qabaq uşaqlar bir çay qaşığı, yeni yetmələr ondan bir orta xörək qaşığı bundan yeyir. Və bir də kök şirəsi bildiyimiz kimi içir. Gəldik YouTube'a. Saç tökülməsinə qarşı nə məsləhət? Saç tökülməsi üçün biz məsləhətlərimizi verdik. Salam doktor, necəsiniz? Uşaqlar qan azlığı deyil. Uşağı qan azlığı deyil. Necə edim? Nə verim? Dərman vermişəm, amma istəyirəm ki, təbii olsun. Qan azlığına görə bizdə çox gözəl vasitələr var. Birinci nəzərdə çatdırır ki, bizim fitokuluqlarda qan azlığı üçün nəzum var. Bundan alıb verə bilərsiniz. Bir dənə qarışım deyim, evdə hazırlayın. Bunu da verə bilərsiniz. Deməli, 1 kilo bal götürürsünüz. 1 kilo yarım qırmızı rəngdə çuğundur götürür. Qırmızı rəngdə çuğundur, yəni zaten qırmızı olur. Amma onun da qırmızısı olur. Belə kəsirsən, görsən, o Gədəbəydən, Şəmkirdən gələn çuğundurlar var. Qan, qapqara, qarıya çalır qırmızısı. Bax, ondan. Kilo yarım da ondan götürürsünüz, 10 ədəd limon götürürsünüz. O, deməli, çuğunduru nazik-nazik rəndələyirsiniz, çox nazik, kağız kimi rəndələyirsiniz. Limonları sıxırsınız, hamısını balına birlikdə qarışdırırsınız, qoyuşu soyulucu. 3-4 gündən sonra bu həlməşik bir maddə olacaq, bunu yaxşı süzürsünüz. Yenə soyucuza qalmaq şərti ilə gündə 3 dəfə yeməkdən yarım saat qabaq, bundan 200 xörək qaşığı, yarım stəkan suya qarışdırırsınız, verirsiniz, uşaq içir. Və çox gözəl də immunostimulyator, immuniteti artırır. Buyurun. Doktor, soruşurlar ki, uşaqda tez-tez çöp olur. Xahiş edən bununla bağlı bir tövsiyə verərdiniz. Deməli, uşaqlarda çöp olanda uşağı çalışın ki, maksimum dərəcədə çöpçü yaparmayasınız. Mən çöpçünü dammıram, ha, çöpçü var. Yəni, o da, onun da üsulu da, onu da dammıram, var, o da var. Çünki həqiqətən burada ciblər var, glandular arasında ciblər var, bu ciblərə yad maddələr girib qala bilir. Bunu hamı bilir, böyüklərdə də qalır. Bəzən böyüklərdə qalır, haykırırsan çıxır. Uşaqlarda uşaqlar haykıra bilmədiyindən, çıxarda bilmədiyindən qalır, orada infeksiyalaşır. Ona görə də bacardığımız qədər uşaqı çöpçü aparmayın. Neyin? Məsəl üçün, bir yarım vedrə, vedrən yarısına qədər, deyəlim ki, ilıq su tökürsünüz. Uşağı çimzirəndən sonra bu ilıq suyu birdən tökürsəniz uşağın başına, bax, əmgəyin ortasından tökürsünüz. Uşaq belə-belə çımxırır. Bax, onda o orada qalmış, deməli, çöplər təmizlənir. Çöplərin gələcəkdə qalmaması üçün nə etmək lazımdır? Deməli, şam qozası elə hər yerdə var. Şam qozası yığırsınız, bunu qaynadırsınız. Palıd qabığı da olar. Palıd qabığında qaynadır. Nar qabığı da olar. Bunların hamısı büzüşdürücü xüsusiyyəti var. Bunu qaynadırsınız, suyunu götürdünüz, bundan xəmir yoğurursunuz və bu xəmiri qoyursunuz uşağın boğazına. Bunu gündə bir dəfə, bir iki saat eləyirsiniz, 3-4 dəfə eləyin. Bu neyinir? Bu, həmin o uşağın boğazında çöp qaldanında ki, genişlənmələr olur, ciblər. Bax, onu yığır. Yəni, gələcəkdə uşaqda çöp qalma ehtimalı aşağı düşür. Mən eləcər sizin sualınızı əhatə etdik. Zəli və hicama üçün hara müraciət etmək lazımdır? Mən sizə dedim, 055-410-26-53 bizim Heydər Məhsəlində fitokulubun nömrəsidir. 055-304-26-79 klinikamızın nömrəsidir. Uşağın 9 boy və çəki geri, boy və çəki haqqında, boy haqqında mən məsləhətlərimi verdim. Çəki haqqında onu da deyə bilərəm ki, sizə. Deməli, bir zəncəfil götürürsünüz, 30 qram. Kəpəhli un,
götürürsünüz 500 gram kəpəkli unu azcana qovurursunuz əvvəlcə. Sonra güldəfinə götürürsünüz 100 gram. Nehrə yağı götürürsünüz 500 gram. Çiçək tozu götürürsünüz 100 gram və radiola bitkisi götürürsünüz 50 gram. Bal da götürürsünüz 1 kilogram. Bunların hamısını bir-birinə qarışdırırsınız. Quymağa oxşayan bir dənə məhlul əmələ gələcək. Və bu nəzərdə çatdırım ki, həmin bu kökəlmə üçün məzun da bizim fitoklublarda var. Bu məzundan gündə 3 dəfə yeməkdən yarım saat qabaq bit dolu xörək qaşığı yeyirsiniz. Özəm müəllim, bir dənə YouTube-dan bir suala cavab yazım. Deməli, salam doktor, necəsiniz? Uşaqlar qan azlığı deyilib. Necə edib? Qan azlığı haqqında məsləhət verdik. Bədənimdə dəri altı şişlər əmələ gəlir. Və bu müddətdən sonra qaralmağa başlayır. 31 yaşım var, oğlanam. Bu xəstəyə baxmaq lazımdır, səbuhi. Səbuhi bu xəstə sizə mütləq baxılmalıdır. Dəri altı şişlər əmələ gəlir və qaralmağa başlayır. Bunu dəqiqləşdirmək lazımdır. Bu, ümumiyyətlə mən sizə deyim ki, dəridə əmələ gələn xəstəliklərin 99%-i simptomdur. Hansısa bir xəstəliyin simptomudur. Dəri xəstəliyi çox nadir hallarda olur. Ona görə də biz onu araşdırmalıyıq ki, o dəridə əmələ gələn şişlər niyə gəlir? Nədən əmələ gəlir? Hansısa mineral çatmır, vitamin çatmır və yaxud da sizin bədəninizdə hansısa bir infeksiya ocağı var. Bunu dəqiqləşdirəndən sonra sizə biz inşallah ki, müalicələrimizi eləyə bilərik. Xatırladım ki, dəri ilə bağlı olan xəstələrimizin çoxsunu biz müalicə eləmişik inşallah. Doktor, qaymarit ilə bağlı soruşurlar hal-hazırda mövzumla əlaqəli. Bu qaymaritin təbii çarəsində bir müalicəsi. Hə, qaymarit üçün məsləhətlər verim inşallah. Çox gözəl məsləhətlərimiz var və gözəl deyərdim ki, bu üsullarımızdan istifadə edib də sağlandı xəstələrimiz yüzlərlədir. Bizim udhindi yağı propolislə var. Bir dənə zəhmət olmasa, onu da bir göstərdim sizə. Bundan gündə 3 dəfə uzanılı vəziyyətdə 3-4 damcı tökürsüz burnunuza. Çox gözəl bir vasitədir. Burunu genişləndirir, nəfəs almanı yaxşılaşdırır. Və ən əsası haymor mağarasından, burada haymor mağarası var. Gedən burada bir dəlik var, o qapanır, onu açır. Və bir də bu da frontal ciblər var, bunlara gedən yolu da açır. Və açır, içinə dolur və içinə bakteriyası təsir göstərir və bunu təmizləyir. Bax, bu utindi yağı propolislər. Bax, bundan burnunuza tökə bilərsiniz. Bunu tökürsünüz 15 gün. Bəzi hallarda xəstəlik çox ağır olur və yaxud da ki, uzun müddət olan xəstələr olanda ki, haymorit bunda illərləndir, bu onda kömək eləməyəndə biz nə edirik? Deməli, bir stəkan qaynamaqda olan suyu tökürük balaca bir qazana, qaynamağa davam edirik. Bir çay qaşığı qarazirə yağı, bir çay qaşığı udhindi tozu, yarım çay qaşığı evkalipt yağı. Buna qarışdırırıq, qaynamağa davam edirik, belə qoyuruq və belə stolun üstünə. Başımıza bir dənə yüngül varı, belə bir adiyal yoxu, belə parça, pambıq parça başımıza eləyirik. Və bundan bu qaynamağa davam edirik və biz bundan ağzımızı yumub, burundan nəfəs alırıq, ağzımızdan veririk. Yəni, başımızı tam qapamaya ehtiyac yoxdur, elə bir qıraq uzağa açıq da olsalar. Yəni, özünüzü nəfəssiz darıxmasın, buxar vurub nəfəssiz darıxmasın. Bunu bir 10 dəqiqə, gündə bir dəfə 10 dəqiqə eləyirsiniz. Çalışın bunu axşamları eləyin, otağı qapısını, pəncərəsini örtün, sıqvazcaq olmasın, başınıza soğuq dəyməsin və bunu 10 gün eləyəndən sonra bütün burun yolları və burun dəlik tutulmuş, burun dəlikləri hamısı açılır və burun nəfəs alması yaxşılaşdır, xəstənin çirkdən təmizlənir. Hə, gəldik bizim deyəsən TikTok növbəsidir. Hansı bu Facebook? Bəli. Bu birisi də YouTube. TikTok bizdə var, maraton TikTok-da. Akılar sizi izləyir, suallar da veriblər, amma mən çatdıra bilmək suallar çox. Hamiləlikdə gün ərzində nə qədər yod qəbul olunmalıdır? Bir də hamilələrə yazılan vitamin, mineral kompleksi yerinə herbofloranın hansı məhsullarından istifadə etmək olar? Gözəl sualdır. Deməli, bizim hörmətli Rəşid müəllim, mənim yaxın dostum, qardaşım, gözəl bir məhsulu var, iodo. Bizim var iodo burada. Hə, bir görsədən indi sizə. Bu, yodun profilaktikası üçün mükəmməl bir vasitədir. Bundan istifadə edə bilərsiniz. Gün ərzində hamilə xanımlar 3-4 damca 2 litr suya qarışdırırsınız və yaxud da litr yarım suya qarışdırırsınız.
Bunu gün ərzində içirsiniz. Bu sizə nə verir? Bu sizə onu verir ki, yod mütəmadə şəkildə yoddan düzgün istifadə edən xanımların uşaqları çox ağlı doğulur. Yəni, ağlı doğulur deyəndə ki, yod çatışmazlığının qarşısını alan bütün dünyadakı, Avropada, Amerikadakı yodun çatışmazlığının qarşısı alınıb, bax, o insanlarda artıq autizmdir, ağıl zəka geriliyi ilə doğulan uşaqların sayı az olur. Bax, bu iodu budur. Bizim hörmətli Rəşid müəllimin təqdim elədiyi iodu. Bax, budur. Bunun biri, deməli, fitorlandır, biri yodlandır. Fitor lazım deyil. Mən ümumiyyətlə fitor yazmıram xəstələrimə də. Fitoru kənarda mən qəbul eləməyin tərəfdarı deyiləm. Bax, yodla olan çox gözəldir. Bundan istifadə edir. Bax, bir də bax, beləsi var. Bundan hər ikisinin fərqi yoxdur. İkisindən birini alıb istifadə edə bilərsiniz. Hamilə xanımlar 3-4 damcı. Normal insanlar isə gündə 2-3 damcı bundan yodun profilaktikasında istifadə edə bilər. Və bir də deyir ki, deməli, hamilə xanım sual verir ki, bir də mən vitamin mineral çatışmazlığı üçün nə edeyim? Siz meyvələrinizdən bol-bol yeyin. Mən sizə deyim ki, çalışmayın ki, siz hansısa bir preparat qəbul eləyəsiniz. Meyvə yeyin, bol-bol meyvə yeyin. Mövsüm meyvələrindən, meyvə tərəvəzdən, bunların da meyvə şirələrindən. Hazırlayın, tez-tez yeyin. Ən gözəl vas, ən gözəl sağlamlıq elə bunlardadır. Preparat içməyə çalışmayın. Buyurun. Doktor, qıcıqlanmış bağırsaq sindromuna qarşı nə etmək olar? Qızıqlanmış bağırsaq sindromu əsasən əsəblə və müşahidə olunur əsəb gərginliyi olanda bu xəstəlik artır və bir də bu xəstələrin bir dənə də bir çatışmayan cəhəti odur ki, yemək yiyən kimi bunlar böyük bayrə çıxır. Ən gözəl vasitə dazotudur. Gündə 3 dəfə yeməkdən yarım saat qabaq, bir orta xörək qaşığı dazotu, bir stəkan suda 5 dəqiqə qaynadılır, süzülür və içilir. Bunu 2-3 ay ərzində eləsinlər. 10-15 gündən sonra təsiri başlayacaq və effektini görəcəklər. Amma 2-3 ay ərzində qoy eləsin. Yaxşım. Salam, həkim babasilim var. Yaxşım, babasilim, babaş əskər o. Bunu da fonunu qar eləsək yaxşı olar. Bunda olmur, həkim. Olmur, hə? Babasilim üçün deyim sizə. Babasilim üçün bizim hazırladığımız şam var. Anal şam, elə adı anal şam. Fitoqluplarımızda satılır. Ondan hər axşam bir dənəsini, 30 dənə alırsınız. Hər axşam ondan bir dənəsini düz bağırsağa qoyursunuz. 1 kilogram zəyərək tumu alırsınız. Gündə 3 dəfə yeməkdən yarım saat qabaq bu zəyərək tumundan 1 çay qaşığı üyüdülmüş formada. Ağza atırsınız, üstdən 1 stəkan su içirsiniz. Bunu nə eləyirik? Bunu ona görmək eləyir ki, qəbizliyin qarşısını alasın. Qəbizlik nə qədər ki davam edir, babasil müalicə olmayacaq. Üçüncüsü nə eləyirik? Əgər babasil çölə çıxıbsa, qanamalar olursa, anus dəliyi ətrafına həftədə 6-8 ədəd, ümumən bir 48 və yaxud da 54 ədəd zəli qoymalıdır. Bunu mütləq eləməliyik, çünki babasil dediyimiz bir şey varikoz damar genişlənməsidir və bu da çölə çıxanda qanaxmaya bir səbəb olur. Qanaxmanın qarşısını da ancaq zəli və həmin dediyim şamdan ala bilirik. Doktor, son günlər yayılmış virusla bağlı keçməyən quru öskürəyi var, həm uşaqlarda, həm böyüklərdə. Bəli. Bunun üçün hansı təbii bir müalicə vasitəsidir? Quru öskürəyi üçün bir qarışım deyim. Dediyim ki, o teabunox çayı var, yenə bundan da istifadə edə bilərsiniz, bu teabunox çayla da. Bir də quru öskürəyi üçün ən yaxşı vasitələrdən biri andızdır, andız. Deməli, 300 qram andız kökü alırsınız. 3 stəkan suya, 1 stəkan suya, 1 çay qaşığı andızın kökünü qarışdırırsınız qaynar suya və bunu 5 dəqiqə qaynadırsınız, süzürsünüz. İlik olanda buna bir yarım və yaxud da 1 çay qaşığı bal qarışdırıb içirsiniz gündə 3 dəfə. Bunu bir 10 gün, 15 gün eləyəndə deyərdim ki, öskürək tamamilə keçir. Yəni, bal qarışdırmaya da bilərsiniz, o sizin özünüzdən əsas odur ki, andızı içəsiniz. Sonra, həkim... Həkim, mən allergiya və bronxit asmadan əziyyət çəkirəm. Təbii vasitələrdən nə edə bilərəm? Bronxit, allergiya və ümumiyyətlə, allergik bronxitlər üçün mən bayaqlara dedim. Bizdə bir məzun var. Bundan 1 kilo alırsınız, gündə 3 dəfə yeməkdən yarım saat qabaq, bundan 1 çay qaşığı yeyirsiniz. Bu bir. İkincisi, 4 kilogram keçibulyuzu meyvəsi alırsınız. 6-7 ədəd keçibulyuzu meyvəsini əlinizə qırırsınız.
Bunu 4 stəkan suya tökürsünüz, 10 dəqiqə zəif olub da qaynadırsınız, 10 dəqiqə sonra süzürsünüz, bunun suyunu gündə 3 dəfə yeməkdən yarım saat qabaq 1 stəkan içirsiniz. O 4 stəkan su qaynayandan sonra 3 qalacaq. Bu bir. Udinon, bax buradadır Udinon. Bundan bir 4-5 qutu alırsınız, gündə 3 dəfə yeməkdən yarım saat sonra bundan 2 kapsul içirsiniz. Və bir də Həbəş qaracıra yağı, bundan da 500 ml alırsanız, gündə 3 dəfə yeməkdən 1 saat qabaq bundan da 1 çay qaşığı içirsiniz. Bu allergiyanın kompleks müalicəsidir. Bunları inşallah eləyərsiniz. Effektini də görəsiniz. Doktor, insanlar arasında geniş yayılan bir simptom var. Bu da nəfəs darlığıdır, həyəcanlı, qəfil ölüm qorxusu. Həkimlər buna nevroz diaqnozu qoyurlar. Bəli. Ümumiyyətlə, bax bu simptomları aradan necə qaldırmaq olar təbii vasitələrlə? O dediyiniz, ümumiyyətlə bütün halların hamısı panik atağın formalarından biridir. Panik ataqda ölüm qorxusu daha çox olur. Və çox maraqlıdır ki, bəzən insanlar gedir antidepresant alır, içir ölüm qorxusu olan insanlar. Amma onun o içliyini oxumur. İçliyində yazıb ki, özünü öldürmək istəyən ölüm qorxusu olan insanlar bunu içməsin. Bax, orasını diqqəti, antidepresantları içəndə də ona diqqət edin. Ən gözəli hicamadır. Niyə? Özü hicam eləyəndə 2-3 bank eləyəndə o təsirini görməyəsiniz. Başdan 3 və yaxud da 5 ədəd hicam elətdirirsiniz, kürəkdən 8 ədəd, beldən 5 ədəd. Qan azlığınız yoxsa bunun hamısını bir dəfə elətdirin. Hicamadan durandan sonra insanda bir ruh yüksəkliyə mələ gəlir, bir enerjə mələ gəlir, bir həyat coşqusu mələ gəlir. Bax, bunu eləyin, görəsiniz. Və bir də dazotu. Dazotu təbii antidepresantdır. Və yaxud dediyim kimi, dazot gündə 3 dəfə yeməkdən qabaq, bir orta xörək qaşığı, bir stəkan suda 5 dəqiqə qaynadıb süzüb içirsiniz. Dazotu çox gözəl bitkidir. Bundan bütün əsəb gərginliyi çəkən insanlar istifadə eləsin. Və bir də bizim təzə bir çayımız çıxıb, nə idi? Relax. Adı nə idi? Tam adı? Flow Relax. İstəyirsiniz, gətir onu bir görsədən. Flow Relax adında bir çayımız çıxıb təzə, əsəb sakitləşdiricidir. Çox gözəl bir dadı var. Qoxusuz adı. Məsələn, əsəb sakitləşdiricilərin içinə biz bəzən məcbur olub pişi otuz ad qatırıq. O da insanlara xoşlanmır, amma burada yoxdur. Rahat da içilir, gözəl də təsiri var. Bu Florelax-dan yuxusu olmayan insanlarda, gecə yata bilməyən insanlarda, sonra belə mütəmadi olaraq əsəb gərginliyi keçirən insanlar istifadə eləsinlər. Ya, çox gözəl bir çaydır. Mən özümün çox xoşuma gəlir. Bu Florelax-da sizə görsədim. Bax, Florelax, bax bu çaydır. Əsəb sakitləşdirmək üçün gözəl bir çaydır. Heç bir ziyanı da yoxdur. Yəni, heç vərdiş də yaratmır, ziyanı da yoxdur. Bax, bundan istifadə edə bilərsiniz. Florelax. Elcan müəllim, 2 dəqiqə gözləyin. Mən buradakı suallarıma bir baxım. Allah elimizdə bərəkət. Allah razı olsun. Övladımın dili kəsik-kəsikdir. Birinin 14, birinin 12. Deməli, əgər dil anadan gəlmə kəsik-kəsikdirsə, buna siz heç nə edə bilmərsiniz. Çünki niyə? Buna deyirlər xəritə dili. Yəni, bu dil, bunun fitrət belədir, yəni. Bu xəstəlik deyil. Amma yox, əgər dilin kəsik-kəsik olmağı sonradan əmələ gəlmişdirsə, bəli, bu zaman mütləq mədə müalicəsi alınmalıdır. Mədədə problem olanda, əsasən də turşu yüksək olanda dilin üstündə elə kəsiklər əmələ gəlir, şırımlar əmələ gəlir və bu da bəzi hallarda ağrı verir. Neyirsiniz onda? Teostomin adında bir çay var. Ondan bir 7-8 dənə alırsınız. Gündə 3 dəfə yeməkdən 1 saat qabaq bundan 2 filtr paket, 1 stəkan suda dəmləyib içir. Bir də qastrason. Murad, ona da gətirsən qastrason, teostomin. Onları mən də sizə göstərəcəm. Qastrason yağı. Bir dənə alırsınız, gündə 3 dəfə yeməkdən yarım saat qabaq və yaxud da 40 dəqiqə qabaq fərqi yoxdur. Bundan 1 çay qaşığı uşağa verirsiniz, içir. Buyurun. Doktor, soruşurlar ki, yaddaş pozulmaları ilə bağlı nə məsləhət görürsünüz? Beynin daha yaxşı işləməsi, yaddaşın hafizənin güclənməsi üçün. Hə. Deməli, yaddaş pozulmaları varsa mütləq, mən deyərdim ki, boyun damarlarının doplerini elətdirsinlər. Boyun damarlarının, bax, teostomin çayından qastrason bax bunlardır. Bu teostomin çayıdır. Bundan alırsınız 8 ədəd. Bu qastrason yağıdır. Bundan alırsınız 1 ədəd. Böyüklər böyükdürsə 2 ədəd, uşaqsa 1 ədəd. Bundan 2 filtr paket, 1 stəkan suda dəmləyib içirsiniz gündə 3 dəfə. Bundan 1 çay qaşığı, yenə də yeməkdən qabaq bundan 1 çay qaşığı qutarana qədər içirsiniz. Bu özü çox gözəl preparatdır. Bunun tərkibində zəyərək yağı var, çay tikanı yağı var və bir də propolis var.
Hə, deməli bizim sualımız o idi ki, beyin qan dövranı pozulub, yaddaş zəifdir. Mütləq boyun damarlarının doprövünü elətdirir. Niyə? Beynin qidalanma faizini bilmək lazımdır. Görürsünüz ki, beyin... Mən bəzi insanlara deyirəm, onu məcbur elətdirirəm. Çox insan deyir ki, doktor, sən bir şeylər yazın. Özü yoxlayana sonra özü-özünə dəhşətə gəlir. Elə insanlar var ki, beyinə gedən qan damarları 70% tutulur. O cəmi 30% qalır. Bax, bu insanlarda yaddaşda zəifləyəcək, qulaqlarda da küy olacaq, gözü də zəif görəcək, hər şey olur. Onda nə edirik? Boyuna zəli, mütəmadi zəli təyin edirik və zəli boyun damarlarında əmələ gəlmiş trombu təmizləyir, qan dövranı yaxşılaşır, beynin qidalması yaxşılaşır və xəstə özünü çox gözəl hiss edir. Eyni zamanda elə onunla paralel boyun osteoxondrozunun da ağırlaşmaları aradan qalxır. Deməli, salam aleykum, 2000... Bir de oxuya bilmədim. Canlı yayımı qoyuş dəvət etsin. Başa düşmədim. Hə, canlıya deyir, bizi, kimsə yəqin canlımıza qoşulmaq istəyir, sual vermək istəyir o formada, iştirak eləmək istəyir canlı. Yox, bağırsaqda çat əmələ gəlib. Qan yer, irinləyir, ev şəraitində. Mən yoğun bağırsaq üçün bayaq məsləhətlərimi verdim. Anal çatdır. Deməli, anal çat üçün mütləq qəbizliyin qarşısı aradan qaldırılmalıdır. Bunun üçün zəhərətdən istifadə edə bilərsiniz. Gündə 3 dəfə yeməkdən yarım saat qabaq bir çay qaşığı ağzatı üstdən bir stəkan su içsin. Bir də anal şam var. Anal şam. Onu da özümüz hazırlamışıq. Fitoqruplarda var. Ondan da hər axşam bir dərəsini düz bağışlığa qoyursunuz. Əgər qəbizliyin qarşısını 3 ay müddətinə qəbizlikdən qoruna bilsəniz, anal çat tamamilə qapanacaq. Tərəvəzlər çox yeyin. Tərəvəzlər yeməklərinizdən qabaq çalışın, tərəvəz hazırlayın, yeyin. Bunlar qəbizliyin qarşısını alan yaxşı vasitələrdən biridir. Buyurun. Doktor, təbii qandırıldıcı deyərdiniz, soruşurlar. Təbii qandırıldıcılar çoxdur. Bax, məsələn, zəncəfil, sarı kök, udhindi, sonra tərəvəzləri deyərdim ki, elə hamısı, alma sirkəsini suya qarışdırıb içmək, limon şirəsini suya qarışdırıb içmək və yaxud da alma sirkəsi qarışdırır. Tutalım ki, 2 xörək qaşığı alma sirkəsini 3 stəkan suya qarışdırır. O da 1 xörək qaşığı bal qarışdırır və bunu gün ərzində içir. Bu, mütəmadi şəkildə qanınızı duru saxlayacaq, bunu istifadə eləsəniz. Həkim, propolisi uşağa halal qaydada necə vermək olar? Biz halal propolis hazırlamışıq, yəni tərkib. Murad, bir dənə də zəhmətimiz propolis gətirsin. Mən sizə göstərəcəm. Tərkib sulu propolis. Propolis hazırlamışıq. Bu propolisin tərkibində spirt yoxdur. Sulu məhluldur. Yəni biz propolisi sənaye üsulunda suda həll eləmişik, spirtini tamamilə qoymuşuq. Bundan hər bir insan, hər namaz qılan insanların da hamısı rahatlıqla istifadə edə bilər. İndi gətirsin sizə göstərəcəm. Doktor Qəbul üçün əlaqə telefonunuzu soruşurlar. 055 304 26 79 mənim qəbulum. Qəbul. Bax, bu bizim sulu propolis. Sulu propolis. Bunun tərkibində spirt yoxdur. Bundan həm böyüklər, həm uşaqlar rahat şəkildə istifadə edə bilər. Böyüklər gündə 3 dəfə yeməkdən qabaq bir orta xörək qaşığı, uşaqlar gündə 3 dəfə yeməkdən qabaq bir çay qaşığı. Xatırladım ki, bu son dövrlərdə xəstəliklər yayılıb, bunun da profilaktikasında və müalicəsində də bu çox gözəl təsir edir. Boğaz keşişir, boğaz gəlmələr olur. Bunu boğaz gəlmə olanda bundan bir çay qaşığı ağza alır, boğazına biraz qarqar edir, sorulur. Çox gözəl təsiri var. İstifadə edib görəsiniz inşallah. Doktorun nömrəsini mən yazmışam. Salam aleykum, mənim həmişə təzyiqim olmur. Təzyiq dərmanı atıram və bununla yanaşı nə? Hə, təzyiq üçün deyim sizə ki, bir vasitələr deyim. Deməli, öküz otu alırsınız 300 qram. Ginkgo biloba alırsınız 300 qram. 3 stəkan suya bunların arasında bir xörək qaşığı qarışdırıb 2-3 dəqiqə qaynadırsınız. 10-15 dəqiqə dəmdə qalır. Gündə 3 dəfə yeməkdən... Bunu yeməkdən sonra da içə bilərsiniz. Yeməkdən 1 saat sonra bundan 1 stəkan içirsiniz. Təzyiq üçün əla bir təsiri var. Həm də mütəmadi hizam məzarı müalicəsi elətdirir. Doktor, immuniteti gücləndirmək üçün təbii hansı üsul deyə bilərsiniz? İmmuniteti gücləndirmək üçün bizdə hazır immunitet üçün məzun var. Murad, bəlkə bir dənə məzunda göstərək. İmmuniteti üçün hazır məzundur. Bunun bundan gündə 3 dəfə yeməkdən yarım saat qabaq bir çay qaşığı yeyilir. Və başqa vasitələr də var. Bax, məsələn, dediyim udinol. İmmunitet artırmaq üçün çox gözəl bir vasitədir.
Biyan bitkisi var, biyan bitkisi. Biyan bitkisinin dəmləməsi. Yaxşı bir dəmləm. İmmunitet üçün çox yaxşıdır. Bir çay qaşığı bir stəkan suda dəmləyib gündə 3 dəfə içilir. Biyan bitkisi. Bax, bu immunitet artıran məzun, bax budur. Bura göstərim. Baba, immunitet artıran məzundur. Bax, bundan gündə 3 dəfə yeməkdən yarım saat qabaq, bundan bir çay qaşığı yeyilir. İstəyirsinizsə tərkibi də deyil. Jenşin, zəncəfil, udhindi, çiçək tozu, biyan kökü. Görürsünüz, bax, biyan kökü burada da var. Bir də echinacea bitkisi. Və keçi boynuzu bəhməzi, bir də bal. Yəni, çox gözəl tərkibi var. Uşaqlar da sevə-sevə yeyir, böyüklər də yeyir. İndiki qabaqdan qış gəlir, xəstəliklərin artan vaxtında bu immunitet artıran məzundan profilaktik olaraq hər bir insan yiyə bilər. Dostlar, doktorun nümayiş etdiyi bütün məhsulları fitoflublardan, apteklərdən və jessamin mağazalarından əldə edə bilərsiniz. Epilepsiya üçün necə pəhriz saxlanmalı? Epilepsiya üçün elə bir pəhriz yoxdur. Çünki beyində epileptik ocaq əgər varsa, siz bunu EEG elətdirirsiniz, elektroensefalografiya elətdirirsiniz və ocaq varsa əgər, bunun üçün elə bir pəhriz yoxdur. Amma faydalı vasitələr var. Məsələn, başda nizam eləmək burada faydalıdır. Və bir də üzərlik toxumlarının qəbulu. Deməli, üzərlik toxumu neyiniz? 300 qram üzərlik toxum alırsınız, 300 qram qara zirə toxum alırsınız. Bunların üzərlik toxumundan qara zirəni bir-birinə qarışdırırsınız. Olur 600 qram. Amma hamısını yüytmürsünüz. Hər dəfə gündə 3 çay qaşığı səhər-səhər götürdünüz. Bunu töktünüz, qəhvə öyüdəndə yüytdünüz. Bir çay qaşığını atıb ağzı üstə bir stəkan su içirsiniz. Yerdə qalan 2 çay qaşığı bir dənə nazik salıfan, pengivin kloka töküb ağzını burub saxlayırsınız. Birinci gün orta, birində axşam. Bunu qutarana qədər bunu 600 qramı içirsiniz. Çox gözəl deyərdir ki, bunun faydaları var. Bizim onlarla xəstəmiz epilepsiyadan sağalıb buna görə. Buyurun. Doktor, Dəmirovun müalicəsi var mı və siz müalicə edirsiniz? Bəli, Dəmirovun birinci növbədə növünü bilmək lazımdır. Məsələn, bildiyimiz psoriaza Dəmirovdur, pullu Dəmirov. Sonra bu biləndən sonra allergik Dəmirovlar var, ekzemalar var, buna da bəzən deyirlər. Gedişatı biləndən sonra və bir də xəstəyə yazdığımız məsləhətləri edəndən sonra effekt alınır. Məsələn, əgər psoriazı olan pullu Dəmirovdur, xəstə əsəbi bir həyat tərzi keçidirsə, bu xəstədə effekt görmək olmaz. Amma əsəbi həyat tərzi yoxdursa, ax çörəklə şirinət qəbulunu tamamilə saxlayıbsa və gündə ən azı 1 litr çiy su içirsə, bu xəstədə yaxşı effekt almaq olur. Eyni zamanda bizim dediyimiz müalicələri etmək şərti ilə. Salam aleyküm, məxə 2022 fevral ayından. Mən deyəsən, siz sualınızı... Bunları saxlamaq olmur, Oruc. Bunlar belə axır, mən tam o qədər oxuya bilmirəm. Facebookda bu problem. Qan, siz Facebookdan zəhmət olmasa sual verənlər, sizdən xahiş edirəm, biraz sualları qısa yazın və yaxud da siz YouTube-dan yazın. Mən Facebookda suallar axır, mən onları tam axır uçatdıra bilmirəm. Prostatın profilaktikası üçün nə edə bilərsiniz? Deməli, prostat üçün, bax, burada bir məzunumuz var. Prostat üçün. Prostatdan əziyyət çəkən insanlar üçün çox faydalıdır. Bundan istifadə edə bilərsiniz. Prostatdan bəzən əziyyət çəkən insanlarda cinsi zəifliyə əmələ gəlir. Bax, onda bu kişilər üçün məzun var bu. Cinsi zəifliyə aradan qaldırması. Bundan istifadə edə bilərsiniz. Bir də siz 600 qram yağı otu alırsınız. Yağı otu, yağı otu bizim dilində, yağı otu. Bax, bu yağı otudan 2 xörək qaşığı 3 stəkan suda 5 dəqiqə qaynadıb süzüb gündə 3 dəfə yeməkdən yarım saat qabaq bundan bir stəkan içirsiniz. Tiamin çayımız var, ondan da istifadə edə bilərsiniz. Doktor, deməli, izləyicimiz soruşur ki, deyir, bacımda qida borç xərçəngidir, ağciyərinə çıxayıb artıq, öz küləkdən gecələr yata bilmir. Nə edə bilərik sakitləşdirmək üçün? Bu, kənaf yağı var, kənaf. Kənaf. Kanapliya da deyirlər. Bax, bunun yağı var. Bundan gündə 3 dəfə, yeməkdən yarım saat qabaq, bir orta xörək qaşığı içir. Çox gözəl faydaları var. Mənim bir xəstəm var idi, indi də var daha doğrusu, beyin xərçəngi var onda. Mən ona 3 ay müalicə aldım, onun yazdım 3 ay müalicə. O onkomarkerləri düşmür. Onkomarkerləri qalxa-qalxa gedirdi və hər müalicəmdə dəyişə-dəyişə edirdim və şükür Allah, əlhəmdülillah ki, onun onkomarkerini saldıq.
Ya da onda da bax, bu üsuldan istifadə elədim. Başqa bir bitkilərdə, məsələn, bir çoxda yaxşı olar ki, həbəş qarazları əsasın, gündə 3 dəfə yeməkdən yarım saat qabaq, ondan bir çay qaşığı ağız atıb, üstdən bir stəkan su içsin. Amma təbii ki, buranı qıcıqlandırmasa əgər qida borusunu, qıcıqlandırsa saxlanmalıdır. Amma kənaf yağı qıcıqlandırmır. Kənaf yağı 055 300 410 26 53 nömrəli fitoqruplar var. Fibroadenomanın müalicəsi var mı? Bəli, fibroadenoma müalicələri var. Nə edirsiniz? Brokoli kələmi alırsınız. Daha doğrusu brokoli kələmi mütəmadi şəkildə istifadə etməlisiniz. Brokoli kələmindən deməli bir yumruq boyda götürürsünüz, bir yumruq boyda, bax belə, brokoli kələmi. Bunu 3 stəkan suda qaynadırsınız, o suyunu gün ərzində içirsiniz. Və o kələmin özünü də istəsəniz yiyə bilərsiniz, biraz duz, alma səkəsiniz, zeytinyağı qarışdırıb yiyə bilərsiniz, yesəz lap yaxşı. Yiyə bilməsəz o suyu içirsiniz, bunu 2-3 ay müddətini eləyin. Həm fibroadenomaların müalicəsində bu yaxşıdır, həm də mastopatiyaların müalicəsində çox yaxşıdır. Bundan istifadə edə bilərsiniz. Bir dənə mən bir Facebook'dan baxım. Mədə turşuluğu artan zaman nə etmək lazım? Mədə turşuluğu üçün bax bu teostomin çayından içə bilərsiniz. Mədə turşuluğu üçün. Bundan içə bilərsiniz. Mən bir dəfə Ukraynaya getmişdim. Orada getdim bizim Azərbaycan cəmiyyəti var. Ukraynadakı Azərbaycan cəmiyyəti. Oranın da müdürü var, Yaşat müəllim. Buradan da salam deyirəm. Çox gözəl insandır. Görürəm hər dəfə söhbət eləndə belə üzüm bir turşulu, biraz keçid bir də. Ona dedim ki, sənə bir çay göndərəcəm, bunu göndərdim. İşdi çox gözəl təsir. Dedi ki, mən 15 ildir Ukraynadayım, mən mədəmin turşuluğu qırqırması keçmir. O, ondan sonra xəbərim oldu ki, gəlib məndən xəbərsiz bundan 200 dənə alıb aparıb Ukraynaya, deyib, bütün dostlarına alıb paylayıram. Gözəl mədə üçün çox yaxşı bir çaydır, bundan istifadə edə bilərsiniz. Ha, buyurun. Doktor, hepatitlərindən soruşurlar. İki sual da əslində, ikisi də hepatitlə bağlıdır. Birinci dərəcəmiz hepatitləri, yəni cəmi. Amma hepatit B necədir? Hepatit B zülal zəncirində kopyalanır. Ona görə də hepatit B-ni kimsə desə ki, mən bunu müalicə edib sıfıra salacağım, boş şeydir. Alladır. O sıfıra düşmür. Amma analiz verəndə hepatit B-nin göstəricisi qalması da o demək deyil, xəstədir. Xəstə ALAT-ASAT analizləri edir. ALAT-ASAT normada atırsa, hepatit B-nin virus yükü normasındadırsa gəlir, çox deyilsə, deməli, bu xəstə sabit xəstədir. Bu xəstə yalnız özünü soğuk dəymələrdən, çox arıqlamaqdan, çox zəifləməkdən qorumalıdır və səlam. Bu, normal həyata davam edəcək. Amma hepatit C bəli sıfırlanır. Hətta bugün günümüzdə kimyəvi dərmanlarla da müalicə olunur. Məsələn, Misirdə artıq bunun Misirdən dərmanlar gəlir. Bundan da rahat şəkildə müalicə olunur. Yəni, virus əleyhinə dərmanlar var. Bunlarla rahat olunur və rahat da, deyərdim ki, bir iki ay müddətlə müalicə olunur. Gülnara Əliyeva yazıb qabırlıdan salamlar. Aleyküm əssalam və rəhmətullah. Bizim kənd. Boyun osteoxondrozunu müalicə edirsiniz. Bəli, boyun osteoxondrozu üçün ən yaxşı müalicələrdən biri zəli müalicəsidir. Niyə? Zəlinin ağzında hialurindaz adında bir ferment var. Bax, bu ferment boyun osteoxondrozuna səbəb olan duzları əridir. Ona görə mütəmadi şəkildə zəli qoydurun. Heç mənim yanıma gəlməyə ehtiyac yoxdur. Mütəmadi, məsələn, həftədə 6 dənə zəli bir 10 həftə, 12 həftə qoydurun. Çox gözəl effekt alasın. Bir də bizim fitoklublarda qarazirə yağı var, biberli qarazirə yağı. Bundan hər axşam boyunuzu 4-5 dəqiqə var, belə teşhis dərəcə masaj edirsin. Əssalam. Ha, bir də boyun osteoxondrozu bir hərəkət var. Bax, əlinizi qoyursunuz alnınıza, əlinizlə başınızı sıxırsınız dala, sonra əlinizlə sıxırsınız, başınızı, sonra başınızın əlinizi sıxırsınız. Yəni, başa biraz güc verməz. Bax, bunu da bunu bu hərəkəti gündə 200 dənə edirsiniz. Bu bizə nə verir? Bu hərəkəti biz eləyəndə, bizim boyun əzələlərimiz inkişaf edir. Boyun əzələsi inkişaf edəndə boyun fəqərlərini bir-birindən qaldırır. Yəni fəqərlərin arasında qalmış sinirlərin sıxılmasının qarşısını alır. Yəni bu nə var ki, pul xərcləmişəm, oturub televizora baxanda bunu eləyir. Görəsiz faydasını inşallah. Doktor, mən indi yayımı bağlayıram. Bizim doktor da sonuncu sualdır. Və soruşurlar ki, arıqlamaq üçün hansı təbii vasitələr var sizdə, onu deyə bilərsiniz? Arıqlamaq üçün bizim çoxlu üsullarımız var. Bax, bir dənə məzunumuz var, mən sizə deyim ki, qoyub görüm, Murad qardaşımız bunu gətirib. Bax, arıqlamaq üçün məzun.
Çox gözəl tərkibi var. Bax, tərkibini də sizə deyirəm. Zəyrək, zəncəfil, şaxda gülü, çiya toxumu, məkkə gülü. Dadı da gözəldir. Bundan gündə 3 dəfə yeməkdən yarım saat qala bundan bir dolu çay qaşığı yeyir. Sonra alma sirkəsi, 2 xörək qaşığı alma sirkəsini 3 stəkan suya qarışdırırsınız və bunu gün ərzində içir. Amma bunu 3 gün 5 gün yox, 3-4 ay eləsin. Alma sirkəsi həm köpü götürür, həm də ki adamı yavaş-yavaş arıqladır. Bir də bəzi əsasən də qadınlar, bax, qadınların ən böyük problemlərindən birinə deyir ki, mən nə edirəm, hər yerim arıqlır, qarnım arıqlanır. Bəzən kişilər də var, göbəkli kişilər var, nə boydur. Onlar üçün bir dənə məsləhət verin. Bax, əlizi, əlizi, bax, yumruqlarınızı belə yumursunuz. Bax, qarnını belə döyüzəliriz. Bax, belə. Bu sizə nə verir? Bu sizə, bu sizə. Onu verir ki, həm qarında köpə mələ gəlmən qarşısını alır. Həm də bunu mütəmadi şəkildə eləyən insanlarda yavaş-yavaş qarın göbəyi balacalaşır. Bax, bunu eləyin, hər eləyən insan bunun inşallah görəcək faydasını. Doktor, çox sağ olun. Mən yayımı bağlayıram. Bizim doktor kanalında doktor Füzuli Hüseynov suallarınızı cavablandırdı. Qəbula düşmək üçün nömrəni mən qeyd eləmişəm dostlar. Şərh bölümündə yuxarıda bərkidilmiş nömrə var. 055-304-2679. Minnətdar olun. Çox sağ olun. Deməli, həkim sol tərəfində kürəyimdə keymə var, masaj edən də keçir, sonra yenə təkrar olur. Sizə hicama lazımdır, mütləq kürəyinizdən bir 8 ədəd hicam elətdirirsiniz. Yaxşı olar ki, zəli də qoydurasınız. Bir 4-5 dəfə də bir 10 dənə zəli qoydursanız kürəyinizə əla təsir olar, görəsiniz. Doktor, sizi Qəbələdən salamlayırıq. Bacımda mitral prolaps diaqnozu qoyulub, ona nə etmək olar? Mitral prolaps qoyulubsa diaqnoz deməli revmatizması var. Revmatizmadan uzun müddət əziyyət çəkib və bu revmatizmada beta hemolitik streptokoklar var və bu streptokoklar ürək qapaqlarına gəlib zədələyir və bu mitral qapaq çatışmazlığı əmələ gətirir. Revmatizma əleyhinə tədbirlər görülməlidir. Əsasən propolisli məzunlardan istifadə. Bax, sizə bir dənə mən məzun deyim. Zəncəfil götürürsünüz 30 qram. Dəfnə toxumu götürürsünüz 100 qram, xardal götürürsünüz 30 qram, çiçək tozu götürürsünüz 50 qram, propolis götürürsünüz 70 qram. Bunların hamısını toz formasına salıb 1 kilo bala qarışdırırsınız. Propolisi 40 kimin olur, onu toz formasına salmaq olmur. Onu neyiniz? Bir gün soyucuda, buzxanada saxlayırsınız və buzxanadan çıxandan sonra sürtkəşdən keçirdib qarışdırırsınız. Qarışdırırsınız həmin bala. Bax, bu qarışımdan gündə işləyib yeməkdən yarım saat qabaq bir çay qaşığı yeyirsiniz. Bizim reumatizm ölçüsü burada məzun var hazır. 300-26-79, bəli. 055. Hə, burada reumatizm ölçüsü məzun. Yəni, nəsə, dediyim o məzundan istifadə edə bilərsiniz. İbrahim İsrafil. Sizə sağ olun, Allah razı olsun. Salam aleykum, anamın diz qapaqları çox ağrı verir. Təzyiqi çox yüksək olur. Sizi necə görmək olar? Sumqayıtda qalırıq. Mənim 055-304-2679 qəbul nömrəmdir. Bir də ki, dizlərindən mütəmadi şəkildə hicam elətdirin. Diz ətrafından 4 dənə, diz arxasından 1 dənə. Sonra mənim bir qarışımım vardı ki, YouTube-da da paylaşmışdım. Çilədağı qoyun quyruğu. Bu çilədağı ilə savuncu bazarında da satılır. Məsəl üçün, 500 qram çilədağ alırsınız, yarım kilo, 1 kilo qoyun quyruğu alırsınız, 50 qram çilədağ götürürsünüz, 100 qram qoyun quyruğu, bunları ət maşınından keçib bir-birinə qarışdırıb, dizə qoyub bağlayırsınız, 2-3 gün sonra açırsınız. Bunu qutarana qədər eləyin, diz ağrıları üçün çox gözəl bir vasitədir. Hepatit D-də nə etmək lazımdır? Hepatit D ümumiyyətlə özü sərbəst bir xəstəlik deyil. Hepatit B-nin ağırlaşmasından sonra əmələ gəlir və sürətli artımla gedən bir xəstəlikdir. Biz hepatit üçün bayaq bir məsləhətlərimizi verdik. Yenə də deyirəm, siz mən bu başlığı deyim, YouTube kanalından bunu götürüb istifadə edə bilərsiniz. Dəmir hindi və şahdərə bitkisi. Bunlar haqqında mənim paylaşımım var. Bir xörək qaşığı şahdərə, 3 xörək qaşığı dəmir hindi götürürsünüz. Bunları 3 stəkan suda 10 dəqiqə qaynadırsınız, sürürsünüz, gün ərzində bunu içirsiniz. Bunu bir 2-3 ay müddətinə eləmək lazımdır. Xroniki ishal var. Xroniki ishal var. 10-15-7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 -
eləyə bilərsiniz. Və yaxud da 3 stəkan suya 1 xörək qaşığı
Dazotu bir dolu xörək qaşığı boymadan qarışdırıb onunla bir ikisi birlikdə 10 dəqiqə qaynadır. 5 dəqiqə qaynadırsınız. 10 dəqiqədən sonra süzürsünüz. Gündə 3 dəfə yeməkdə yarım saat qabaq bundan bir stəkan içirsiniz. Saat neçədir? Azam 5 eşdir. 5 dəqiqə. Hə, biz saat tamamlanmış. Bizim vaxt saatımız çatıb. Mən sizə axırıncı dəfə deyim, Allah hamımıza can sağlığı versin. Biz leçində amin. Mən bütün sualların cavablarını YouTube kanalımdan cavablandırıram. Bəzi insanlar Facebook'dan yazır, bəzi insanlar Instagram'dan, bəziləri TikTok'dan. Bilirsiniz, mən bunların hamısına çata bilmirəm. Məcburam ki, bir yerdən mən sizin suallarınızı cavablandırıram. Ona görə YouTube kanalım var. YouTube kanalımda mənim ən axırıncı paylaşdığım paylaşımın altından suallarınızı verirsiniz və mən də zaman zaman bunları cavablandırıram. Yəni burada məndən incimeyin, zaman çatmır. Burada ola bilər cavablandıra bilmədiyim sualların da yenə də oradan verin. Mən sizə inşallah suallarınızı cavablandıracağım. Allah hamınıza kömək olsun. Amin inşallah.